Salam rayonundakı Abşeron Kalanın izləyiciləri. Əziz müştərilərimiz, sizi Qurtuluş Yaşayış Kompleksində liftli binada yeni bir gözəl mənzilimizdən sizi tanış edəcəm. Biz hal-hazırda mənzilimizin qonaq otağındayıq, gördüyünüz kimi. Qonaq otağımız çox işıqlıdır, balkonlu balkon qatılıb qonaq otağımıza. İkinci balkon uşaq otağından da sizə tanış edəcəm. Bina 9 mərtəbəlidir, mənzil isə 3-cü mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 75 kvadrat metrdir. İndi isə keçirik yataq otağına. Bu yataq otağı böyüklər üçün nəzərdə tutulub. İndi isə keçirik uşaq otağına. Bu da ikinci yataq otağımızdır. İkinci yataq otağımızdan balkonu var. Kombi sistemimiz yığılıb. Buradan da inşallah plastiklə, cam balkonla bağlanacaq. Mənzilimizin suyu, işığı, mərkəzləşmiş istilik sistemi, sənədləri tam qaydasındadır, lifti var, qupçası var, hal-hazırda qupça əlimizdədir. Bu da sanitar qovşaqları. Bu bir sanitar qovşağımızdır. İkinci sanitar qovşağımız. Mənzilimizin koridoru, mətbəxi, yeri metlaqdır və alt üstü falan təchiz olunub. Mətbəximizin də yeri toplu poldur. Bu giriş qapımızdır. Qapıdan girən kimi sağda bu yer şkaf üçün nəzərdə tutulub. Əziz müştərilərimiz, yəqin ki məlumatınız yoxdursa məlumatlandırım. Bu əsas Qurtuluşdadır. Əsas Qurtuluşdadır cəmsi 3 dənə liftli binamız var. Həmən də bu bina, həmən mənzil həmən binaların birində yerləşir. Tam mərkəzdədir. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.